Epilepsiya aralıqlı olaraq tutmalarla özünü göstərən bir klinik vəziyyətdir. Bu tutmalar arasında xəstə tamamilə normaldır. Hər yaşda epileptik tutmalar görülə bilər. Ən çox həyatın ilk 10 ilində və 60 yaşdan sonra daha çox müşahidə olunur epileptik tutmalar. Bunun çox müxtəlif səbəbləri vardır. Böyük yaşlarda, daha çox yaşlı insanlarda beyin damar xəstəlikləri, insult və yaxud da beyin şişləri epileptik tutmalara səbəb olur. Uşaqlarda isə daha çox metabolik xəstəliklər və yaxud da hər hansı bir sindromun parçası olaraq epileptik tutmalar görülə bilər. Bundan başqa, keçirilmiş kəllə beyin travmaları, infeksiyalarda epileptik tutmalara səbəb ola bilər. Epileptik tutma dediyimiz zaman insanların ağlına daha çox el arasında sudurqa dediyimiz qıcolmalar gəlir. Ancaq hər zaman epileptik tutmalar qıcolmayla müşahidə olunmur. Qıcolma olmadan da bir insan epileptik tutma keçirə bilər. Bu necə olur? Məsəl üçün, 5 saniyədən 15 saniyəyə qədər çəkən boş baxma və yaxud da göz qırpışdırma, ağzını şapırdatma, udqunma hərəkətləri və yaxud da gecə anidən oyanaraq xəstənin qışqırması, anormal hərəkətlər eləməsi, daha çox yuxu xəstəliklərlə qarışan, beynin alın payındakı ocaqla əlaqədar ortaya çıxan frontal tutmalar dediyimiz tutmalar, pedal çevirmə hərəkətləri, yerindən qaçıb, yerindən qalxma, anidən qaçma və s. kimi hərəkətlərlə müşahidə oluna bilər. Bundan başqa, bədənin bir tərəfində qarışqa yerməsə hissi, uyuşma, keymə hissi şəklində tutmalar özünü göstərə bilər və yaxud da gözün önündə halqalar, yanıb sönən işıqlar, rənglər görmə şəklində və yaxud da kompleks görüntülər şəklində epileptik tutmalar görülə bilər və ya görmənin anidən itməsi, sonra bərpa olunması şəklində, yaddaşın itməsi, nitqin ani olaraq dayanması şəklində beynin hansı sahəsini, hansı sahəsinin zədələnməsinə bağlı olaraq həmin şəkildə epileptik tutmalar görülə bilər. Epilepsiya xəstəliyinin diaqnozunu qoymaq üçün əsas olaraq anamnez burada önəmlidir. Yəni, həkim xəstəyə qulaq asır və xəstəliyin etiologiyası səbəbini müəyyənləşdirilir. Yardımcı müayinə metodları olaraq da elektroensefaloqrammadan və MRT-dən istifadə olunur. Diaqnoz qoyulduqdan sonra xəstə daima həkimin nevropatoloqun nəzarəti altında olmalıdır. Və heç bir epilepsiya xəstəsi başqa bir xəstə ilə özünü müqayisə eləməməlidir. Çünki səbəbi müxtəlif olduğu kimi bu xəstəliyin müalicəsi də hər xəstədə eyni deyildir.